İlan daşıyan bürcü veya 13. zodyak işareti. Bu bürç az qala 12 zodyak işareti qədər populyarlığa məxsusdur. Dünyanın müxtəlif astrofizikləri, astronomları, hətta astroloqları bu bürcün də zodyak işarələrinə daxil edilməsini dəfələrlə təklif ediblər. Hətta günəşin bu bürcdə olduğu dövrünü də dırnaqarası müəyyən ediblər. 29 noyabr, 17 dekabr. Bir qisim alimlərin düşüncəsinə görə insanların xarakteristikası 12 deyil, 13 bürclə hesablanmalıdır. 13-cü bürc də məhz ilan daşıyan olmalıdır. Bir çox elmi mərkəzlərdə də bu barədə ciddi müzakirələr aparılıb. Məsələn, ABŞ-dan olan astronomiya üzrə professor Park Kankl yüzilliklər ərzində yer oxunun tədricən yerini dəyişdirdiyini iddia edir. Onun sözlərinə görə ən azı 2000 il öncə əldə edilən məlumatlara əsaslanan bürc sistemi artıq köhnəlib. O, yer oxunun dəyişməsinə əsaslanan yeni bürc xəritəsi hazırlayıb. Professor yeni 13-cü bürcün ilan daşıyan olduğunu qeyd edir. Əvvəllər bu bürcün sadəcə 5 gün, 16-21 noyabr olduğu güman edilirdi. Lakin Kankl ilan daşıyana bir ay, necə deyərlər, vaxt verdi. 29 noyabr, 17 dekabr. Amerika Astroloqlar Federasiyasının mətbuat katibi Sheddy Ackermanın sözlərinə görə, professorun bu kəşfinə sakit reaksiya göstərmək lazımdır. Astroloqların çoxu Kankl'ın açılışının yeni olmadığını düşünür. Belə ki, əsrlər öncə yaşamış astroloqlar yer oxunun sürüşməsini öz hesablamalarında onsuz da nəzərə almışdılar. Almanya Düsseldorf Universitetinə görə Günəş üçün sıfır nöqtəsi sayılan 21 martdakı yaz nöqtəsi orbitdəki dəyişiklik səbəbiylə hər il yüngül-yüngül qərbə doğru sürüşür. Bu da yeni bir bürc xəritəsinin varlığını ortaya çıxarır. Orbitdəki bu hərəkətlə əsrlər içərisində dünyanın dönüşündə 36 dərəcəli bir sürüşmə reallaşdı. Bürclər də 2200 il əvvəlkinə nisbətən onda bir nisbətində, yəni təxminən bir bürc qədər sürüşdü. Bu az qala hər kəsin bürcünün sürüşdüyü mənasını verir. Yəni 2200 il əvvəl 27 noyabrda doğulan biri ilə 1980-ci ilin 27 noyabrında doğulan birinin bürcü eyni deyil, deyirlər. Bütün bunlara baxmayaraq, akademik elm bu fərziyyələri qəbul etmir. Çünki məqalələrimdə də, vaxtilə Qaraskop qəzetində çıxan məqalələrimdə də daima vurğuladığım kimi 21 mart təqvimi. Bu təqvim orta qurşağa əsaslandığı üçün günəş həmişə 20-21 mart günlərində qoç bürcünə daxil olur və bu həmişə belə olacaq. Hər hansı sürüşmə yoxdur. Üstəlik də günəş yalnız 12 bürcün episentrindən keçir. Bu barədə də əvvəlki verilişlərdə danışmışıq. Qoçda başlayıb balıqlarda bitir. Düşünürük ki, bu fikri ortaya atanların əksəriyyəti astrologiya kimi qədim bir elmi gözdən salınması üçün çalışırlar, buna xidmət edirlər. Astrofiziklər yaxşı bilir ki, günəş 30-a yaxın bürcdən keçir, lakin onların əksəriyyətinin az bir qismindən ötür. İlan daşıyan bürcünün isə təxminən 12%-lik ərazisindən keçir. Astroloji rəsimlərdən də göründüyü kimi günəş xəttinə bu məxluqun yalnız bir ayağı düşür. Yəni həmin ekvatora. Bu bilirsiniz nəyə bənziyir? Sanki birisi Bakıdan Yevlağa gedərkən İsmaillının balaca bir kəndinin qırağından ötür və deyir ki, mən İsmaillıda olmuşam, mərkəzində olmuşam. 2004-cü ildə bu mübahisəyə son qoymaq üçün Berlinə toplaşan dünya alimləri, yəni astrofiziklər, astronomlar, NASA mütəxəssisləri, riyaziyyatçı və astroloqlar 2 günlük müzakirə apardılar. Nəhayətində 2002-ci ildən mətbuatda dərc etdirdiyim fikirlərimi olduğu kimi təsdiqlədilər. Yəni vaxtilə Qaraskop qəzetinin oxucuları da bunun şahidi olmuşdular. Yəni onlar da mən fikirlərimə bu alimlər o fikrə gəldilər. Hər zaman yazırdım ki,
Astronomlar Günəş və Ayın, o cümlədən digər klasik planetlərin zodiak işarələri üzrə hərəkət trayektoriyasında ilan daşıyan bürcünün də adını nədən yaza bilmirlər? Axı astroloqlar da öz hesablamalarını astronomik göstəricilərə əsaslanaraq ortaya qoyurlar. Buyurun, siz rəsmən qeyd edin ki, məsələn, Ay, Mars və ya Saturn filan dövrlərdə ilan daşıyan bürcündə olacaq. Biz də bunu qəbul edək. Gülməli bir mənzərə yarandı. Elə o toplantıda da. Mümkün deyil, dedilər. Əlbəttə mümkün deyil. Çünki ilin 12 ayının saatın 12 göstəricisini 13-ə qaldırmaq mümkünsüzdür. Zodiakın 4 elementi olan ot, su, torpaq, hava ünsürlərində də balans pozular. Berlində gedən bu 2 günlük müzakirələrin nəticəsində ortaya atılan 13-cü bürç fikri fiyaskoya uğradı və bir dəfəlik rədd edildi. Bunları bir tərəfə qoyub gəlin ilan daşıyan bürcünün astronomik parametrlərinə, haqqında danışılan antik hekayətlərə diqqət kəsilək. İlk öncə bildirim ki, bu bürc səmanın ekvatorial xəttində yerləşir və 948 kvadrat dərəcəlik sahəsini əhatə edir. İlan daşıyanın qonşuluğunda ilan, qartal, oxatan, əqrəb, tərəzi və herkules bürcləri yerləşir. Uzun əsrlər bu bürcün adı şəfakar kimi də mənbələrdə qeyd olunurdu. Mifologiyada ilan daşıyan Apollonla Kronidin oğlu olan şəfa tanrısı Asklepiya kimi səciyyələndirilir və Xironun kentavrını tərbiyə edən Allah hesab olunur. Asklepiyanın atributu ilan olduğundan bu bürcün bütün rəsimlərində ilan daşıyanın əlində ilan tutduğu təsvir olunur. Yeri gəlmişkən ilan daşıyan adlandırdığımız bu bürcü bəzən ilan tutan, ilan aparan kimi də qeyd edirlər, bəzən də amma ən dəqiq bizim ifadə elədiyimizdir düşünürəm ki. Ptolemey qeyd edirdi ki, ilan daşıyan bürcünün ulduzları öz hərəkət və quruluşlarına əsasən Saturnla və azacıq Venera ilə uyğun gəlir. Astrologiyada da bu bürcdə yerləşən Rəsəlhəq, Yet Prior, Yet Posterior, Sabik, Sinistra, Xan və Selbalray ulduzlarından istifadə olunur. Gələn söhbətimdə tanımadığınız daha bir bürc haqqında söhbət açacağam. Kanalımıza abunə olun, paylaşın və təbliğ edin.